Vətən müharibəsində qəhrəmanlıq yolu keçən igidlərimizdən biri də Niftalı Qocayevdir. Qazax rayonunun Çaylı kəndində dünyaya gəlib, ailənin yeganə oğul övladı olan Niftalının ən böyük arzusu işğal edilən torpaqlarımızda vətənin bayrağını dalğalandırmaq idi. Vətən müharibəsinin ilk günlərindən könüllü olaraq döyüşə gedən Niftalı həmləqrupunda yer alaraq düşmənə ağır zərbələr endirib. Novabrın 1-i Xodabəttə Ya rabamdır. O va da sura məhəbər gəldi ki, bizim oğluğumuz vətən uğrunda, vətən uğrunda getdi. 27-ci -si sentyabrdan müharibə başdadı. 28-i günü özünün arzusu idi ki, mən mütləq gedəcəm müharibiyə, vətəni qormalıyam. Bunu yola saldım deyə getdiyi yola bir 10 metrə zad getmişdi. Bir də üstüma qayıtdı, gəldi mənə öftü. O üzümlə, bu üzümlə də deyə bilmədim. Ana, başını tik tut. Mən şəhid oluram. Vətən müharibəsində Füzuli, Cəbrayil, Xocavənd rayonları istiqamətində şücaət və qəhrəmanlıqlar nümayiş etdirərək döyüşən Niftalı Qocayev Noyabrın 1-də şəhidlik sərvəsinə ucalıb. Artıq Qazağın Çaylı kəndində şəhidin adını daşıyan bulaq kompleksində istifadəyə verilib. Nifdalı komandiri e, döyüş bölgəsində o vurulub ə, rəhmətə gedib də vurulubdu. Hətta orada şəhid olubdu. Hətta orada əsgərlər, orada onun yandakı döyüşçülər Niftaliyev, Qoymovlar ki, getmə, orada oraya getsən sən də şəhid olacaqsan. Hətta Niftali heç nəyə baxmayaraq bəyrində də su götürüb özünü gətirir o komandirə. Hətta o komandir orada qalsa idi ermənin əlinə keçə bilərdi daha. O o cəsədi oradan götürdü. O şəhidimizin cəsədini oradan götürüb gətirdi və ataqda cəsədi də Azərbaycanə göndərildi. Onu Gətrəndən sonra Niftalı şəhid oldu. Niftalı Qocayev döyüşlərdə nümayiş etdirdiyi qəhrəmanlığı və şücaətinə görə Dövlət Başçısının sərəncamları ilə ölümündən sonra Vətən uğrunda, Füzuli, Xocavənd və Cəbrayılın azad olunmasına görə hərbi xidmətlərə görə medallarla təltif edilib. Xəlik Qurbanlı, Alıməmməd Nəbiyev, Rəşidə Zülfüqarova, Lalə Məmmədova. Xəbərlər.